Avqustun 1-də ABŞ, Rusiya, Belarus və Almaniya arasında geniş miqyaslı məhbus mübadiləsi gerçəkləşib. Bu, soyuq müharibədən bəri bugünədək əldə edilmiş ən böyük məhbus mübadiləsidir. Mübadilə nəticəsində Azadlıq Radiosunun jurnalisti Alsu Kurmaşeva və Wall Street Journal nəşrinin müxbiri Evan Geşkoviç də ABŞ-a qaytarılıb. Kurmaşeva xarici agent qanunu çərçivəsində, Geşkoviç isə casusluqda ittiham olunmuşdu. İttihamlar siyasi motivli sayılırdı. ABŞ-a geri qayıdan digər bir məhbus isə keçmiş ABŞ dəniz piyadası Paul William olub. William 2018-ci ildə casusluq ittihamı ilə həbs edilib. Azadlıq Radiosunun prezidenti Stephen Kapsun avqustun 1-də verdiyi bəyanatında jurnalist Alsu Kurmaşevanın Rusiya həbsxanasından azad olunmasını alqışlayaraq deyib ki, Alsu yalnız Amerika jurnalisti olmasına görə hədəf alınmışdı. Alsunun azadlığa çıxması bizi Azadlıq Radiosunun Belarusda və Rusiya tərəfindən işğal olunmuş Qırımda qəddarlıqla həbs olunmuş 3 jurnalistinin azadlığı üçün mübarizədə daha qətiyyətli eləyir. Biz ədalətsiz olaraq saxlanan bütün jurnalistlərimiz evlərindən dönənə qədər rahat olmayacağıq. Jurnalistika cinayət deyil. Amerikaya qayıdan jurnalistləri və keçmiş hərbiçini hava limanında Birləşmiş Ştatlar Prezidenti Joe Biden və Vitse-Prezident Kamala Harris qarşılayıb. Hava limanında jurnalistlərə açıqlama verən Joe Biden vurğulayıb ki, Almaniya, Polşa, Sloveniya, Norveç və Türkiyə bu məsələdə Amerikanın yanında olublar. Bütünlükdə biz 5 Alman və öz ölkəsində siyasi məhbus kimi saxlanılan 7 Rusiya vətəndaşı da daxil, danışıqlar yolu ilə 16 nəfərin azadlığa buraxılmasına nail olmuşuq. Bu qadın və kişilərdən bəziləri illərlə ədalətsiz olaraq saxlanıb. Onların hamısı təsəvvürə gəlməz istirab və qeyri-müəyyənlikdən keçiblər. Bugün onların məşəqqətinə son qoyulub. Almaniya kansleri Olaf Scholz da azadlığa çıxan məhbusları hava limanında qarşılayıb. Scholz jurnalistlərə deyib ki, Rusiyada qanunsuz olaraq siyasi məhbus kimi saxlanan şəxslərin azadlığa çıxması yalnız Avropada həbsdə olan Rusiya vətəndaşlarının öz ölkələrinə təhvil verilməsindən sonra mümkün olub. Onların arasında həmçinin 2019-cu ilin avqustunda Berlində Çeçen əsilli Gürcüstan vətəndaşını qətlə yetirdiyinə görə 2 il sonra Berlin məhkəməsi tərəfindən ömürlük həbs cəzasına məhkum edilmiş Vadim Krasikov da var. Avropa Komissiyasının prezidenti Ursula von der Leyen də məhbusların mübadiləsini alqışlayıb. Mən Avropa İttifaqı və ABŞ-dan olan günahsız vətəndaşların, eləcə də Rusiyada əsir saxlanan mətin Rus demokratlarının azad edilməsini alqışlayıram. Kremlin onları məhkum edilmiş cinayətkarlar və qatillərlə dəyişdirdi. Bu, kəskin fərqi ortaya qoyur. Bu, öz azadlığı uğruna mübarizə aparan hər kəs üçün böyük sevinc anıdır. Ağ Evin Milli Təhlükəsizlik Müşaviri Jake Sullivan avqustun 1-də deyib ki, Rusiyanın müxalifət lideri Aleksey Navalny'nin ölümündən qabaq Birləşmiş Ştatlar onun da məhbus mübadiləsinə salınması üzərində işləyirdi. Navalny'nin ölümündən az sonra müttəfiqləri deyirdilər ki, Moskva qərb ilə siyasətçinin məhbus mübadiləsi ilə dəyişdirilməsi barədə danışıqlar aparıb. Bir neçə həftə sonra isə Rusiya prezidenti Vladimir Putin dedi ki, Navalny'ni heç vaxt Rusiyaya qayıtmamaq şərti ilə məhbus mübadiləsi ilə dəyişdirməyə hazırlaşırdı. Navalny xanımı Yulia Navalny'a da məhbus mübadiləsinə reaksiya verib, bunu sevincli hadisə adlandırıb. Navalny'nin sözcüsü onun telefonla ABŞ-ın vitse-prezidenti Kamala Harris ilə danışdığını deyib. Harris dəstəyini ifadə eləmək, Aleksey və Yulianın demokratik Rusiya üçün mübarizəyə töhfəsini qeyd eləmək üçün zəng eləyib. Kira Yarmış X platformasında yazıb.